Vətən müharibəsinin arxa cəbhəsini iştirakçıyan ikinci qrup əllər 1947-ci ildə Ali Sovetin qərarına məni qələbə meydanına təltib ediblər. 1961-ci ildən mən bu Seydimir kənddə yaşayıram. Bu darvaza o vaxtdan açıq olubdur yolda. Mənim işlə yolum bura olur. Otumu buradan gətirirəm. Lazım olanda malın zibilini buradan çağırıram. Azar Selvid'in işçiləri 1917-ci ildə bu yolu remont edərkən bu yolu açıq saxladılar. Sonra icra başçı dedilər ki, 2000 pul istəyir. 2000 pul verməsən bağlayacaq. Mənim də gücüm çatmadı 2000-ə. Mənim 210 manat pensiya alıram. Ondan işıq pulu, qaz pulu verirəm. Artıq mən artıra bilmirəm. Mənim nəvələr var məkəmlidir. Özümü dolandırmaq, güclə dolandı. 2000-i mən harada yığıb verəydim ona. İndi o vaxtdan, indiyə qədər mənim bu yolu bağlayacaq. Xahiş edirəm. Əgər o aidiyyəti olan orqanlar, işçiləri, mənim bu mən sizdən bir xahişim var. Mənim bu ifadələrimi Azərbaycanın prezidenti İlham Əliyevə və onun xanımı Mehriban Əliyevə mənim bu şəhətimi, mənim bu ərzəmi ona çatdırın. Mənə kömək eləsinlər.